Hər vaxtınız xeyir olsun, əziz kanal izləyiciləri. Gününüz xeyirli uğurlu olsun. Sizlərə təqdim edəcəyim bu həyət evi Av Park kompleksinin arxasındakı həyət evlərindədir. 596 nömrəli marşrut yaxındır. 7 nömrəli məktəbin yaxınlığındadır. Həyət evi belə çəkdir, gördüyünüz kimi. İndi isə sizə həyət evin içərisini təqdim edirəm, tanış edirəm. Gördüyünüz kimi bura koridordur. Koridordan çıxdan kimi solda belə gözəl bir mətbəxi var. Bura isə zalıdır, geniş, uzun bir zaldır. Zalda pəncərə həyətə baxır. Mənzil var, sonra deyim ki 65 kvadratdır mənzilin özü. Bura isə digər bir otaqdır. Tam mülkiyyətli, torpağın da evin də pusası var. Bura isə sanuzel qovşaqdır. Gördüyünüz kimi aksesuarlar quraşdırılır. Bir sotdan artıqdır. Yəni bir sotda tikilmiş bir həyət evidir. Bura isə digər bir otaqdır. Start qiyməti 40 mindən başlayır. 5 daş kürsüdən ibarətdir. Qoşadaşdan çıxır, 4 müddətli qoşadaşdan da ibarətdir mənzilimiz. Əziz kanal izləyicilərim, bizləri dəstəkləmək üçün bəyən əşyasını like edin, kanala abunə olun. Çox sağ olun, bizləri dəstək olunuz üçün. Əlavə məlumat öyrənmək üçün şərh bölməsində nömrələrimiz yazılacaq, nömrələrimizi əlaqə saxlaya bilərsiniz. Sağ olun, çox sağ olun.